Baxıb Instagramda şəkillərimə, yorğanın altına girib ağlayacaqsan. Götürüb şəkillərimi telefonuna, gizli papkada saxlayacaqsan. Əlli oğlanla görüşsən belə, axır dözünü mənə soxacaqsan. Göz yaşı içində girəcəksən YouTube'a, romantik mahnılar paylaşacaqsan. Status yazdım sənin bayrəndə, baxıb utanarsan əgər qansan sən. Sonuncu cümləni indidən deyim, şərəfsiz, namussuz insan sənsən. Utanma, like elə yazdıqlarıma. Gülümsə yalandan görsün düşmənlərin. Mən də printerlə çıxardı belə. Profil şəklinlə tüpürüm sənin. Sən gəzərli. Burak birinci ben gördüm. Ben gördüm, ben götürdüm. Ben gördüm, ben gördüm. Taltım. Yok, bir dakika ya. Koy yere. Kankaca bel eleye. Üç tane sen yumruk vursan, üç tane ben yumruk vururum. Kim yıkılmadı, pulla götürün. Ben razım ama birinci ben vuracağım ha. İşte, ben razım. Bir galiba, biri. Sen yıka bilmedin ama ben yıkayacağım seni. İndi gör adamı neler yıkırlar. Ne? Ben böyle düşünürüm ki 10 manatdan o tarafa değmezler dövmeye. Götür alalım olsun. Allah sen bana özü ruzu bereket getir. Allah sen bana çoğlu pul getir. Allah pulum olsun, maaşım olsun, her şeyim olsun. Sen bana ruzu bereket getir. Allah pul getir, pul. Hay Allah kurban olum, yüreğime göre ver, ruzu bereketini eseyelim. Hay Allah kurban olum, yetir, pul yetir, maşın yetir. Hay Allah kurban olum, ruzu bereket yetir, pul yetir bana, pul. Vay sen ne varsa burada? Görmü sen dilenirəm. Vay sen neden dilensin ki? Dilensinler başkalarına dua edir. Ama sen özünü eləyirsən. Aşanı qadan alın, ben həmişe ona buna dua edirəm. Bugün de özümə dua edeceğim. Eğer duaların qəbul olsa, dilenciliği bırakacağım. Dişim benim, gece seri yatana kadar dişim benim. Başımı divara burada kadar dişim benim. Ağrının zülmünden ben derim. Ay dişim ağrıydı. İnanırsan gece seri kim yatabilmemişim ağrıda. Ay hekime gittin ha, ne durursan böyle ağrıya. Ağali sen kadın alma, hekimden korkam da onun yüzüne gitmem. Sen dişinin ağrısı kesmek için sana bir məsləhət verim. Dişin ne hal kesecek? Ay deyin kadın alma, ağarım. Ay ben de dişim ağrıydı. Sevgilim Zərnişan yanına getdi. Onu eşek kucakladım böyle. Tüm ağrısı keçdi getdi ona. Elə, haqqı deysən. Gedirəm sevgilim Zərnişan yanına. Onu kucaklayıb bütün ağrılarım kesir gedir. Ha qadan alım sən. Allah səndən razı olsun. Onda gel mən də kucaklayım. Dermanlarım. Niye bahalaşdı dermanlarım? Ben ağlaram geceleri. Ha qaqa, yaddan çıxdı. Gedməyə getməyini. Prosto sevgilin Zərnişan hardadır? Hə? Dişim mənim. Ay dişim benim. Ne oldu ha? Ne oldu abla? Ne oldu? Hekim dostumu itirmiş ha, dostumu. Abla bu burası hastanede, ben hekimim. Burası polis görür sen gel burada dostunu aktarsan. Hekim barışta başımı itirmiş ha, başımı. Üzül hesabı. Sen özün yaxşı bilirsən ki, mən ondan zəhləm gedir. Hə, çıxar zəhləm olsun deyirsən. Harada görəndə döymək istəyirəm. Əli, bax otağa gəlir. Sənə bahanə yoxdur. Bir dəfə bahanə ilə döydü onu. Ha gedə, bura gəl. Hə, sənin qarışdı qunanı. Sana deyirəm qarışdı qunanı səni. Deyirəm mən qarışdı qunanı. Ha, indir ağırlaşdım. Ha, bizim o balayıcə çoban hanı. Gene əlim kişi, onu bir çırpardım. O tarafa qoyun ötəri, oradadır. Ha gedə, bura gəl. Bəli, mənim eşitdi lan. Bu nədən qırmızı qarşı tutmaqsan? Get çıxardan bu, get! Ay, balayca çoban yenə gəlir. Əlim ki, işini bir səfər nətər döymə onu. Məni, gəl bu səfər fərqli bir şeylə, hər dəfələ qarşı tutan döymə onu. Hə, düz deyirsən, fikrin nədir sənin? Məni, bu səfər siqaret sizə.
Qalın siqaret verirsən, döyərsən ki, niyə nəzə siqaret vermədin? Hər nəzə siqaret verirsən, yenə sırparsan ki, niyə qalın siqaret vermədin bana? Əla fikirdin. Ay yedə, buraya gəl. Oğlum mənim. Bana siqaret ver. Mənim, qalın siqaret verim, nəzə siqaret verim. Vapşı, sən qarışdıkın, hanə? Haradasınız, siz? Mən gəlmişəm, mən buradayım, Neçə nəfərsiniz? 15 nəfər. Mən tək gəlmişəm, mən gəlin, buradayım, gözləyirəm sizi. 15 nəfərə mən nəyə edəcəm? Qoy Natiqə zəng edim, gəlsin, kömək eləsin. Vali, eşitirəm Aliyyələ. Natiq haradasın, Natiq? Nə olur Aliyyələ, problemim var. Problemim var, sənə eləyəkdən, Vali. Hə, problemim var, söhbətim düşüb. Problemim var, madənən həll edeyim ben, ha? Qaqa, bayaqdan telefonda qırışıq gəlirlər, mən gəlmişəm, burada gözləyirəm onları. Mən olan yerdə sənin söhbətinə kim gəlirlər, Ağali, başa düşmədim. Natiq, bilsən, 15 nəfərdirlər, 15 nəfər gəlirlər, bəlkə hələ 20 nəfər gəlir. Eş, Ağali, evdəyəm, mənə problemini həll edəcə bir dənə çay içək. Qaqa, biraz da vicdan alım gətirinmi çayla içməyə? Qardaş, bir dənə qulağım sən, bir dənə qazanma. Bayaqdan eşim qulağı alsın, bir dənə qulağı sardım mən qazanma. Buyur de. Qardaş, bir dənə qulağım sənə qazanma. Qazan yazmışam, qardaşım qulağı sardım, günlətə qazanma. Deyirlər, gülmə qonşuna, gələr başına. Bir aydır qonşumu xan verinə gülürəm, başıma gəlmir, şey gəlmir. Qaynanam mənə patxod elədi. Dedim, ey qadın. Yox, bu məşəyim deyil. Ey qız, bilirəm Instagramda canlı yayım açırsan. Aç, cəhənnəm aç. Onsuz da mən sənin canlına girmirəm. Çünki mənim telefonum dəstəkləmir. Sənə göndərdiyim konturlar, burnunla gəlsin. Görəsən, atam mənə nə pul vermir. Qar da yağmır cəncəyə. Birinci qar, birinci qar. Çox öyünmə iPhone'unla, qısa ətək donunla. Məndə yoxdur Samsung, nə Nokia, varımdır Ericsson. Qış bir dənə sual verim də sən. Buyur, buyur. Sənin yaşamağa məqsədin nədir ümumiyyətcək? Mən kör bir dilənçiyəm, yüz qonşuya borç verəsiyəm, o dünyaya gedəsiyəm, imkan varsa bir manat verin. Qadın qamara qurban olun, bircə mana qəpidən quruşdan nə olar bizə? Ay qardaş başıqa dönün, bir qəpidən quruşdan. Bir manat nə olar, qəpi və 20 qəpi, 10 qəpi. Ay qardaşlar başınıza dönün, bir 20-cə qəpi pul verin, ay 10-ca qəpi pul verin. Neçə yaşın var sənin? 15 yaşım var əmi qadına, 15 yaşım var. Buna bax, yaz, bu nə yaşı var, indidən dilənir, bu zamanəsi dağılsın, bu nə zamanə pis zamanədir. Qardaş oğlu, niyə məşə dəfə getmirsən? Əmi, getmişdim, nənə qadan qaldım, getdim orada oturdum, heç pul vermədi, təzdən yenə gəldim burada oturdum. Nə olur, ey qaqa, nədən qorxsun, gəldim, bir yəqə, qardaş gəlib, yəqə maşını minib gəldim, narahat olma. Harada siz, siz var, yerinizi deyin görəm, mən gəldim, yəqə, harada, harada? İşte onun yəqə oradayım, abicələ, dostumla gəldim o maşın, yaxşı gəldim, yəqə. Əqəqə, sür getdi. Papaq var, papaq! Amerika papaq var, papaq da görməz, gəlin görək! Papaq var, papaq! Salam, mülekim! Salam, qardaş, salam! Qardaş, papaqlarınızı baxmaq olar. Buyur, buyur! Qardaş, 50 lira papaqlarımız var, heç sən yaxşısını verin. Yox, bu yaxşıdır. Dostum, bunlar neçəyə çıxır belə? 1100 manatda olar, sən 1000 manata verər. Qardaş, qardaş, papaq ne cırırsan, qardaş? Mən qardaş, papaq niyə cırırsan? Dəli morusan, papaq niyə cırırsan? Deşik açırsın, məndə deşik yoxdur. Papaqda deşik olur, qardaş, mən də məzələrim sənin, mürtdaşdan mənə. O papağa 1000 manat verən eşşi adamın qulağı haradan çıxacaq?